tamaşaçılarımızı bir daha salamlayırıq. Qonaq bölümünə start vermişik. Qonaq bölümündə isə qonağımız Etibar Kərimovdur, tibb üzrə fəlsəfə doktoru. Sabahınız xeyir olsun, xoş gördük. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Yəni bilirsiniz ki, əslində izləyicilərimiz bilir ki, belə havaların soyumağı infeksion xəstəlikləri yayır və bu mövzuda çalışacağıq ki, izləyicilərimizi məlumatlandıraq ki, necə əslində özlərini qorunsunlar və hansı fəsadlar ola bilər. Bax bunlardan danışacağıq. Əslində mövsüm dəyişəndə biz biraz öncə söhbət elədik yuxarı tənəffüs yollarının kataral xəstəliyi, müxtəlif xəstəliklər özünü göstərir. Əslində soyuq dəymə, qripdir və digər xəstəliklər ümumi olaraq bu başlıq altında birləşir və həkim də söyləyir ki, mövsüm dəyişən zaman, belə kəskin soyuqlar artan zaman bir çox xəstəliklər özünü biruzə verə bilər. Bu xəstəliklər hansılardır? Onların profilaktik tədbirləri necə aparmaq olar? Əgər bu xəstəliyə yoluxmuşsa, müalicə necə aparılmalıdır? Bu barədə bir neçə dəqiqə söhbətimiz olacaq. Buyurun, həkim. Problem yoxdur. Mən də tamaşaçılar bir də salamlayıram və sağlamlıq arzulayıram. Siz qədimdən də belə bir sözlər var idi, hər insan gərək özünün həkimi olsun, laqeyd olmasın. İndi bu hava kəskin dəyişməsi nəticəsində yuxarı tənəffüs yollarının kataral xəstəlikləri, o cümlədən zökəm xəstəliyi, qrip xəstəliyi, baş ağrıları, miqrinlər, ondan sonra bütün böyrək xəstəliklər, reumatizmi hamısı artır və ola bilsin ki, bizim regionda axı nəmişlik çoxdur ona görə, demək olar ki, bu xəstəliklər daha çox bizdə özünü biruzə verir. Ona görə əlbəttə birinci yaşayış yerini heç olmasa normaya salmaq lazımdır. Yəni, qaz, işıq normada olmalıdır ki, insanlar o həyat tərzini, orta həyat tərzini keçirsinlər. Və insanlar özləri də mütləq o geyimlərinə fikir verməlidir. Yəni, isti paltarlardan nə qədər istifadə etmək daha yerinə düşər. Otaq, hamam şəraiti normal isti olmalıdır. Yəni, isti su qəbul edəndən sonra insanın bədəni qızışır. Mənə soyuq olmaz, boş şeydir deyib, bir dəqiqə, iki dəqiqə elə hava şəraitində çıxanda da o soyuq tutur, o da insanı edir qrip ya angina, yəni boğazda olan qlandaların xəstəliyi və başqa xəstəliklər. Və buradan da belə nəzərə almaq lazımdır ki, çöldə şaxtadır, qardır, ona görə bütün otağın qapları, o yataq otaqları həmişə çip örtülsün. Xeyr, mütləq səhər-səhər otağın havasını dəyişmək lazımdır. Axşam yatmamışdan əvvəl mütləq dəyişmək lazımdır. Sobalarla, qaz sobalarla mütləq ehtiyatlı olmaq lazımdır. Təkrar yoxlanmalıdır ki, Allah eləməsin, oradan qaz sızar nəfəs borusuna. Ziyan vurar, tənci nəfəsli yaradar və mütləq də özümüzdən çox biz kimləri qorumalıyıq, körpələri ki, onlara hər daim, hər şəraitdə həm geyimlərinə, həm qidalarına fikir yetirsinlər ki, sonra o bədbəx hadisələr olmasın ya yola izə düşməsin. Etibar ki, belə bir şey var, əslində demək olar ki, bir aydır bu məsələ məni narahat edir və mən də dilə gətirirəm ki, məsələn, sədaqət və mən əynimizi çox qalın geyinirik, yəni qalın geyimlər geyinirik və kənarda, məsələn, xüsusilə qonşular həmişə deyirlər ki, hələ payız gəlməyib, siz yenə qalın paltarları geyindiniz. Amma burada daha çox iqlimə öyrəşən insanlar daha çox nazik geyinə bilirlər, rahat davranırlar, bəzi vaxtlar heç papaq da taxmırlar, amma soyuq olmur onlara. Bilirsiniz, mən heç nə demirəm, ancaq insan bizi Allah Taala yaradıb, yəni insan kimi, düzdür. Başqa canlılar da var, da indi cürbəcür canlılar. Hərənin öz mühitə uyğunlaşması var. Belə havada mən başıma heç nə olmur. Baş açıq gəzirəm, heç düzgün deyil, heç bir təbabət də qəbul etmir. Çünki axı biz bu mühitdə yaşayırıq. Bir vaxtlar Afrikadan o meymunları tutdular, gətirdilər Sibir zonasına, başqa yerə. Oradan tutaq ki, 100 meymun gəlirdisə, heyvandır də Sibirə. Ondan 90-ı qırılırdı, qalırdı 10 dənə. Yəni, nədir bu sübut? Odur ki, insan örgəşib normal mühitə. Qış vaxtı isti olmalıdır, yay vaxtı heç olmasa bir az sərin yaşamalıdır. Ona görə də bu havada başı açıq ya qar yağa-yağa o saçına, başı açıq dərsə getmək ya işə getmək heç düzgün deyil. İkincisi, bəli, bəzi adam soyuqdan qorxur, elə özüm kimi, mən də qorxaram. Yəni, çox giyinmək, həddən çox giyinib, yolu da belə tərliyə-tərliyə getmək bu olmadı ki. Normal giyinmək lazımdır. Normal, əgər tüklü gödəkçəsi, qurtqa deyirik də, ya paltosu varsa,
altdan, yəni belə bir növ nazik geyinmək lazımdır. Çünki axı üstdən palto var. Biz bütün özümüzü belə necə deyirlər, isti, çox qalın saxlasaq, onda bir də xəstəlik üzərimizə qayıdar. Baş örtüyü deyirlər. Baş örtüyünü də çox qalın belə bura kimi papağı basmaq olmaz axı, normal. Və düşəni getdikdə normal addımlamaq lazım. Yəni qaça-qaça, tələsə-tələsə ki, mənə soyuq olar, tez çatım evi olmadı. Bunun da yolu var. Yəni əgər ki yolda o tərlədin, isti oldu indi belə də ola bilsin, avtobusda ola bilsin. Düşəndən sonra evə girəndən sonra mütləq soyunmaq lazımdır və ilıq su ilə üzünü, alnını yuyub qurulursan. Bundan heç nə olan şey deyil və yəqin indi Allah şükür hamı onun evində var. Bir istəkan qaynar çayın əvvəl o buğu ilə, buğ deyirik də, buxarı ilə nəfəs almaq, burundan, ağızdan sonra da onu qəbul etmək daha yerinə düşər. Bəs belə bir şey var da, biz çox vaxt danışırıq efirdə ki, bitki çayları, məsələn, o qara çaydan deyirik, imtina eləsəz belə daha yaxşı olur, yəni bitki çaylarını qida rasionuna daxil eləsəz, belə xəstəliklərə daha az yaxınlaşsın. Bu nə qədər düzgündür? Bilirsiniz, təbii Allah yaradan hər bir şey insan üçün dərmandır, məlhəmdir. Qara çayında öz yeri var, göy çayında, qırmızı çayında, hərmısının və təbiilərində. Əlbəttə, nə qədər ki, o bir gün tutaq ki, bir insan bir dənə parka hər gün gedirsən, gəzintiyə, yorulursan, amma başqa yerini dəyişəndə, ya yeməyi, insan bədənində belədir. Əlbəttə, mən deməzdim ki, hər gün o çay olsa it burnu da yaxşı deyildim, ondan da istifadə, göçə, bütün təbii şeylər. Hamısı normal yerində yaxşıdır. İndi bu qara çayında, yəni biz dəmləyib istifadə etdiyimiz çayında özünün yeri var. Tərkibində onun kafein var. O da insan beynini qidalandırır, yaxşı təsir edir, təbii. Başqa göy çayı deyil, bədənə, orqanizmə. O qədər çaylar var ki, qara ciyər çaylarıdır, hamısı olar, insan bədəninə yaxşı təsir edir. Ancaq elə istifadə etmək lazımdır ki, hədsiz yox. İndi elə insan var, qarqadalı çayı, o saçını dəmləyib içdiyən kimi gündə bir litr qəbul eləyir. Olmaz axı belə. Normada bir istəkandır çox belə. Çünki bir istəkandan çox lazımsızdır. Hər bir şeyin öz yeri var. Yəni, adicə suyu da çox içəndə, o da bədənə ziyan eləyir. Nizam Gəncəvi motivlə, şeirlə deyir, biz elə belə deyirik. Bax, əksər hallarda çox insanlar soyuq dəyməyə dırnaq arası yanaşırlar. Mən təklif eləyərdim ki, həmin soyuq dəymənin törətdiyi fəsadlardan danışaq ki, insanlar bu nə dərəcədə vacib olduğunu, öz sağlamlığını qorumaq üçün əhəmiyyətli olduğunu başa düşsünlər. Çox yerində və düzgün olan sualdır, əlbəttə, soyuq dəymiyə ilə açıq deyə bilərsiniz ki, qrip olan xəstələr. Bilirsiniz, xəstəliklərin 90%-i bəlkə də indi bunu demək olmaz. Qriplə ağızdakı o xarab olan dişlərdən başlayır, 90%. Çünki alimlər ədəbiyyatda deyirlər, ən təmiz yerdə ağızdır, ən çirkli yerdə ağızdır. Çünki biz bütün qidaları qəbul edirik, orada ilişir qalır. Və qrip də ən pis xəstəlikdir. Qriplə saymamazlıq olmaz. Mən evdə də, dostlarıma da, işdə də həmişə qrip olundurum, gəlməyin işə. Yəni, heç olmasa maskadan istifadə edeyim. Süd əmizdirən analar üçün daha təhlükəlidir. Çünki körpəni qidalandırırlar. Süd verməsə də yenə bir dəfə körpənin üstünə o asqırıqla 30 minə yaxın, hələ ondan da çox mikrob düşür. Qripin yuxarı tənəfis yollarını zədələdiyi üçün gözlərin konnektivi xəstəliyi əmələ gəlir. Bronxlar, boğaz, bütün böyrəklər, hər bir şey, Allah eləməsin, ən ağırlaşması da biz meningitis xəstəliyi deyirik, yəni sərt qişanın iltihabına qədər bu verə bilər. Yəni, bunda ehtiyatlı olmaq lazımdır. Bu dövrdə də mütləq soğandan, sarımsaqdan istifadə eləmək, yüngül xörəklər, isti o xörəklərdən istifadə eləmək və yaxşı olar ki, baş soğan 3-4 yerə bölünüb, yataq otağına hansı yerlərə qoyulsun ki, o havada bakteriyaları müəyyən qədər öldürsün. Bir də bir sual vermək istəyirəm ki, bu xəstəliyin, yəni qripin qalıcılıq müddəti nə qədərdir? Yəni bir insan, məsələn, bir həftəyə bunu keçirməlidir, ya 3 gündə bu insan... Bilirsiniz, o bədən müqamətini, normada ədəbiyyatlar verir 7-14 gün.
ya bir hafta, bir haftadan tez sağalmaq olmur griple. İndi hər ənin öz fikri olur. Ancaq Allah eləməsin, tersine düşdü, bir de gördün 3 aylık gripdir. İndi əvvəllər kroniki xəstəlikləri, öz sürəkləri deyidilər 3 aydan çox öz sürən kronikidir tutaq 3 ay. İndi ancaq 2-3 həftəni ədəbiyyat qeyd edir ki, 2 həftədən çox öz sürmək 2-3 həftədən kroniki sayılır. Bir növ, indi hər bir alimin, ədəbiyyatın öz fikri var. Ancaq 3-4 həftə maksimum götürəndə o kroniki öz sürək sayılır. Yəni, bundan da ehtiyatlı olmaq lazım. Belə bir fikir var, mən oxumuşdum, bilmirəm həkim olaraq bununla razılaşacaqsınız yoxsa. O deyir ki, bədənin özünü bərpa funksiyası var. Yəni siz o dərmanı qəbul eləsəz də eləməsəz də qrip gəlibsə 7-14 gün ərzində özü gedəcək. Dərmanı da qəbul eləsəz eləməsəz də bununla razısınız. Doğrudur. Orqanizmdə immunitet deyən bir varlıq var. Allah Taala tərəfindən gəlir də yarananda. İmmunitet iki yerə bölünür. Bir var anadan gəlmə, yəni gələn qazanılma, bir də var sonrakı anadan gəlmə. Anadan gəlmə, ana devrində o səni kömək eləyir, doğulursan. Doğulandan sonra mütləq özün tutmalısan immunitetini. Əlbəttə var, limfa sistemi nədir, orqanizmdə odur. Ancaq ki, qripəm, mən heç bir dərman atmıyorsam, yox, səhv fikirdir. Çünki niyə? Lap dərman atma heç, indi dərmanı üz tutma. Mütləq qrip olan xəstə özünə qulluq eləməlidir. Yenə deyirəm, istimayeləri qəbul eləməlidir, temperaturasına mütləq fikir verməlidir, normal işıqlı otaqda yatmalıdır, mütləq ağız burnunu yumalıdır, yaxlamalıdır, belə yaxlamaq deyirik də, bəli, onları eləməlidir, gözləri qorumalıdır. Heç nə fikir verməsə, ola bilər, tutaq ki, 20 nəfəri götürək, ya 100 nəfəri götürək, o qulluq eləməyənlərdən 5-10 da əsasən də onlarda qalır harmorit deyirlər burada. Haymorcibin iltihabı, frontit deyirlər gözün üstündəki o lor həkimləri daha yaxşı bilir. O iltihablar hamısı qripin ağırlaşmalardır. Hələ heç böyrəklərə gəlib çıxmıram ki, yəni böyrəklərdə zədə Yəni bu xəstəliyi hətta insan sağalandan sonra belə özünü yaxşı hiss eləndən sonra belə insan bədənində qalır. Bəli, o qalır, izi qalır mütləq, mütləq bədəndə izi qalır və yığılır-yığılır sondakı devirlərdə o insanı çox incidir. İndi bəzən xəstələr olur, görürsən ki, böyrəklə başqa xəstəliklə müraciət eləyir. Bir gün gəlir, analiz verir, sağalır, yaxşı olur. Öz-özünə də fikirləşir ki, əşi, yəni getmirəm heç, həkim, nə bilim nə. Ancaq sonra ikinci il xəstələnəndə o elə ağır vəziyyətə düşür ki, heç kim kömək eləyə bilmir. Bir də dərmanları da qəbul eləyəndə ola bilir bəzi dərmanlar var ki, yəni mütləq xəstələrdə biraz əks təsirini göstərir. Bu, həkimin bilməməzliyindən ya başqa həkim ki, ancaq dərmanı qəbul eləyəndə ehtiyatla qəbul eləmək lazımdır. Və tibb bacıları da o xəstəyə yardım eləyəndə, inyeksiya eləyəndə onlar da ehtiyatlı olmalıdır. Mən bütün tələbələrimə xəstəxanada, televiziyada deyirəm, tibb bacısını mütləq əlinin altında dexametazon, bu reklam xarakterli dərmanlar deyil. Yəni dexametazon, atropin, adrenalin, prednizolon bu preparatlar olmalıdır. Antialerjik, bütün o nə narahat olanda xəstə əgər inyeksiyanı veribsən xəstəyə, vurubsan, narahatsa onu emosiya ilə belə nə qarşılamaq lazım deyil. Normaldır, çəkər, təzginiş, bax, nəfəs al, dexametazon və prednizolon vurmaq lazımdır ki, vəziyyətdən çıxsın. Adrenalini mütləq həkimdən soruşurlar, 0,5 milli dəyəri içinə yerdirlər ki, o vəziyyətdən çıxsın. Yəni Həki, belə hallarda vurulur yəni. Yox, prop bilirsiniz antibiotiklər necədir? Bəzən prop qoyursan düşür, sonra ola bilsin. Hiperhəssaslıq deyirlər, verə bilir. Və 2 saat müddətində verə bilər. 2 saatdan sonra keçib o dərman reaksiyası sayılmır, bəli deyirlər. Və bundan da qorxmaq lazım deyil, ehtiyatla vurmaq lazımdır və bütün kim İynə vurursa, tibb bacısı da indi soyuq havalardır, mütləq əlinin altında prednizolon, dexametazon, atropin, adrenalin olmalıdır. Su çiçəyi ola bilər, yəni belə bir şey olur? Yox, su çiçəyi infeksiyadır. O soyuq havalarda bədən immuniteti aşağı düşdüyünə görə o ola bilər, verir. Çünki var, indi şükür Allaha bizdə hələ ki azdır elə şeylər.
o nadir uşaq infeksiyalarda. O da neye göre olur? Çox adamlar indi bilsiniz, bizdə biraz səhiyyə marif işi gedir həmişə. Mən də deyirəm, bütün həkimlərimiz də deyir, o boyda Səhiyyə Naziri Allah'a şükür bütün vaksinasiyaları eləyir. Mən elə bilirəm ki, özüm deyirəm de, yəni ki, o vaksinasiyadan qaçan uşaqlarda o özü biruzə verir. Yəni su çiçəyi norma deyil, hər kəs su çiçəyi çıxartmalı yox, deyil. Yox, norma deyil. Çünki bütün vaksinasiya, yəni peyvənd işləri aparılır. İndi əvvəlkilərdə o SR dağılandan sonra bizdə axı vəziyyət necə idi, indi necədir? Şükür Allah'a bütün hər bir şərait var. Ana Uşaq Mühafizə İnstitutu var, o boyda institutlar var, nazirlik bütün peyvəndləri verir. Ancaq peyvənddən də qaçmaq lazım deyil. Biz... Bəlkə valideyn qorxur ki, bu nə peyvəndidir? Yəni tam onlara məlumat verilmir valideyn, ki, uşağa hansı əhəmiyyət var? Valideyn qorxmalı deyil. Birincisi, həkimlə yaxşı yəni, münasibət bəsləmək lazımdır, inanmaq lazımdır. Heç bir həkim istəməz ki, heç vaxt onun xəstəsinə zərər olsun. Hər tərəfli, heç vaxt. Çünki sən də öz uşağın var, tutaq ki, ayıb olmasın. Hamımızın öz evladı var. İndi evladının gözünün qabağını gətir, o xəstəyə sən müalicə yazırsan, ya özünün anasını, ya kimi. Heç bir həkim onu istəməz. Ancaq peyvəndlərdə də əks göstərişləri olur. Əlbəttə, yüksək kəllə daxil təzyiq olan uşaqlardır. Ona görə də hər hansı bir ondan əvvəl, yəni peyvənd vurulmamışdan əvvəl yoxlamalar aparılmalıdır hər bir uşaq üçün. Valideynlər də çəkin məsələr qorxmasında həkimlə mütəmadi olaraq məlumat alsınlar həkimlə. Bugün artıq yekunlaşdıraraq qonaq bölməmizi. Qonağımız Etibar Kərimov idi. Tibb üzrə fəlsəfə doktoru. Təşəkkür edirik ki, gəldiniz qonağımız olsun.